Yaşama dönüş. Addım 6. Sigaret çəkmək qaynağını kəşf et. Nəfəs almağını da içindəki güc istiqamətləndirir, sigaret çəkməyini də. Nəfəs almaq sənə can verildiyində öyrədilmişdi. Yəni, doğulduğun andan etibarən bildiyin bir şeydir. Təmiz hava ilə dolu bir nəfəs sənin şuuraltına doğulmadan öncə kodlanmışdı. Yəni, nəfəs almaq şuuraltının doğulduğu andan etibarən bildiyi bir şeydir. Sigaret isə sonradan öyrədilən. Kim tərəfindən öyrədilmişdi? Sənin özün tərəfindən. Sigareti ilk dəfə çəkdiyini xatırlayırsanmı? Ağzına çox pis dad gəlmişdi. İçindəki güc mədəni bulandıraraq bunu istəmədiyini sənə bildirmişdi. Buna baxmayaraq, sən bunu davam etdirmişdin. Təkrar-təkrar çəkməyə başladın. Sən təkrarladıqca içindəki güc hər nəfəsdə aldığın o iyrənç dada qarşı mədəni bulandırmasın deyə o pis dadı alacaq qisimlərini körətmişdi. Ağciyərlərimiz təmiz hava üçün yaradılmışdı. İlk nəfəslə ona göndərdiyin zəhərə və qətrana qarşı həssas idi. İçindəki güc səni xəbərdar etməsi üçün öksürtmüşdü və buna baxmayaraq sən çəkməyə israr etdin. Sən dumanı içinə çəkməyi təkrarladığın zaman içindəki güc ağciyərini bu duman gəldiyində öskürməsin deyə bəzi dəyişikliklər etmişdi. Narkomanların hər birinin hekayəsi belə başladı. Siqaret çəkməyi özünə sən öyrətdin. İçindəki gücə bunu sən öyrətdin. İnsanın içindəki güc avtomatik hərəkət edir. O öz plan və proqramını görür. Öyrəndiyin şeyi müəyyən zamanlarda təkrarlayaraq və insana o hərəkətli mütləq gördürür. Xatırlayaq. Canın sıxıldığında bir siqaret. Üzüldüyündə bir siqaret. Xoşbəxt olduğunda bir siqaret. Ağladığında bir siqaret. Güldüyündə bir siqaret. Yemək yedikdən sonra bir siqaret. Yatmadan öncə bir siqaret. Yuxudan oyandığın zaman bir siqaret və bunu illərlə davam etdirdin. Elə bir hala gəldi ki, hər davranışında, hər duyğunda, hər hərəkətində bunu içindəki gücə sən öyrətdin. Ən önəmlisi, zaman keçdikdən sonra siqaret çəkmək səbəblərin ortadan qalxdı və sən nə üçün siqaret çəkdiyini unutdun. Bir gününü, sabahın ilk saatlarından etibarən göz önünə gətirməyində fayda var. Diqqət edərsən, bir şeyə başlamadan öncə və bir şey bitirdikdən sonra içindən siqaret çəkmək istəyi yaranır. Bunun mənası artıq siqaret həyatının hər tərəfinə bulaşmışdı. Hər hərəkətin, hər duyğun, hər davranışın bir siqaret tələb etməkdədir. Yəni, damarlarına qədər bulaşmış bir virusla baş-başasan. Siqaret buraxmaq belə bir mübarizədir.